Güneş şüası altında kalan suların keyfiyyatını yoxlamaq için onlardan birini açıp içirəm. Həqiqətən də plastik qabın dadı hiss olunur. Havalar isinməyə başladıqca suya olan tələbatımız da artır. Ancaq mağazalarda suların normal şəraitdə saxlanılması tələb edildiyi halda, paytaxtın bəzi dükanlarında bu qaydalara əməl olunmadığını görürük. Bax, bir sual maraqlıdır mənə. Niyə də bu suları niyə günəş şüası? Ama bilirsiniz de ümumiyyətlə, həmin sular günəş şüasının altında qalmamalıdır. Çünki günəş şüasına məruz qaldığı anda... Başa düşürük, yəni ki, indi bu mal gəlir, uşağı gözləyir ki, uşaq gəlsin, çəkmir siz Allah, çəkmir. Satıcı dedi ki, sular yeni gətirilib və az sonra başqa bir əraziyə daşıyacaq. Lakin bu ona əsas vermir ki, plastik qablarda olan sular günəş şüasına məruz qalsın. Suları açıq şəkildə dükan qarşısında yerləşdirmişsiniz. Ümumiyyətlə, Qida Təhlükəsi Agentliyinin tapşırığıdır ki, sular günəş şüasına məruz qalmamalıdır. Çünki plastik qablarda olan sular, məhz bu plastik qablar neft məhsullarından hazırlandığı üçün toksik maddələr suların tərkibinə qarışır. Ama siz suları güneş şüasının altında koymuşsunuz çölə. Niye görünmüyor? Bak, norma ve taleplere riayet etmirsiniz. Biz onu satış gücü olsun diye yığmışız, ama problem diye yığarak çayırız. Yani satışın gücü olması bizim sağlamlığımızdan önemli olmamalıdır da. Düzdür. Satıcıya iradımızı bildirirdik ki, karşı dükkanın sahibi çöldeki suların üstünü taxta ile bağlayıp çekilişten gizlemeye çalıştı. Gözümüzden yayınmadığını bildiği de ise bizi acılamağa başladı. Maşını boşaldıb gedib, biz de yığırıq içeri. Necə eləyək? Biz o boyda malı kranla içeri boşalda bilmərik ki. Mağazada çalışan digər xanım isə... Söndür onu, sənə kim icazı ver? Gidişimdə boşaldı, sənə kim icazı ver? Mən jurnalistəm, mənə kütləvi informasiya vasitələri ölkə ərazisində azaddır. Yo, mən sizi çəkmirdim, siz məni təhqir etdiniz. Satıcı agresivləşdi, təhqirə də yol verdi, özünü haqlı çıxarmağa çalışdı. Görürsünüz, ərazidə sular günün altında qalır. Vətəndaşlar da gün şüası altında qalan suların zərərindən narahatdılar. Plastik qabda günəş şüası ilə nəsə zərərli maddələr əmələ gəldi, mən belə bilirəm. Açıq havada günəş altında qalan sulardan istifadə düzgün olmaz. Çünki orada günəş şüaları nəticəsində toksikləşmə yarana bilər. Günəş şüaları altında qalan suların satılmasının mən əleyhinəyəm. Çünki baxmayın, istər istəməz o... Suyun daxilində hansı dəyişikliklər olur. Qida Təhlükəsizliyi İnstitutunun əməkdaşı Cavidan Quliyevin sözlərinə görə bir neçə saat gün altında qalan sularda mikroproseslər gedir. Ona görə də belə suları alıb içmək düzgün deyil. Onlar öz saxlama şəraitinə müvafiq yerdə saxlanmalıdır və günəş şüasının təsiri nəticəsində həmin qablaşma materialından suyun içərisinə bir sıra toksik maddələr, ağır metallar, xüsusən də bisfenol A kimi kimyəvi toksik maddə daxil ola bilər. Bu kimi hallar orqanizmdə ciddi fəsadlara yol açır. Odur ki, keyfiyyətsiz su satışına qarşı ictimai qınaq da mütləqdir. Mövcud vəziyyətə qarşı birgə mübarizə aparsaq, sağlamlığımızın daha qayğısına qalmış olarıq. Rövşən Tahir, Xəyyam Kərimli, ATV Səhər.